Və o zaman ağanın şəhərinə layiq olmasa da, ağaya sözlü bir qəzəl yazmışam. İnşallah ağa bunu məndən qəbul edə. Ya Allah. Sən ey şiyə, səbr elə. Sahibi dövran gələcək. O günü bu dünyaya səliqə səhman gələcək. Məzluma zülm olunar, zalıma qarşı çıxaraq 313 nəfərlə etməyə üsyan gələcək. Çox günah eyləmişik. Çox günah eyləmişik, xəstəlik tapıb canımız sən zuhur eyləyəndə dərdlərə dərman gələcək. Şiələr yolu gözləyir, necə ki keçmişdə Züleyha gözləyirdi, Yusif-i Kənan gələcək. Kim ki dünya evində qəbul etməyibdi səni, kim ki dünya evində qəbul etməyibdi səni, Allahın dərgahına zülfü pərişan gələcək. Ağa əhd eyləmişəm, sən zuhur eyləyən zaman ayağın dəyən yeri öpməyə kamran gələcək. Əhsən, Ayağın dəyən yeri əhsən, öpməyə kamran gələcək. maşallah, əhsən. Hüseyn, ya Hüseyn, Hüseyn.